Başa düşmeniz ki pandemiyaya göre alınmadı. Sonra da ishal düştü. Bu da kağızı. Bunu götürün. Artık başlayır işlemeye. Yerde kalan gerisini de verecek. Hayır, onlar ona razı olmadılar. Sebep? Sebep oldu ki kanunu çoğu şekilde pozarak yalnız ve yalnız ciblerini doldurmak. Biz kasıpların üstünden kıyas koymak, meneviyatlarını darmadağın eləmək, böyüğümüz, başımızın diyanan prezidentimizin emirlerini icrasından vazgeçmek, öz bildikleri kimi feodal kanunlara arxan alarak istediklerini biz yalnız zayıflara, kasıplara yeritmek. Kanalımıza müraciət edən Həsənovlar ailəsi bildirirlər ki, 2020-ci il 13 fevral tarixində Finoko Bank olmayan kredit təşkilatından 14.300 manat kredit götürmək istəyiblər. Sözü gedən vəsait öncə onlara təqdim edilsə də, daha sonra alınıb və avtomobil açarı təqdim edilib. Həmin ilin 19 fevral tarixində isə eyni kredit təşkilatının fərqli filialından 3.600 manat kredit götürüblər. Ölkədəki pandemiyaya sərt karantin rejiminə görə ailənin gəlirləri düşüb və kredit ödənişində çətinlik çəkiblər. Lakin daha sonra aldıqları məbləğin müəyyən qismini ödəməyə çalışsalar da kredit təşkilatı bununla razılaşmayıb. Ailə məhkəmə proseslərinin davam etdiyi halda Sumqayıt şəhəri 41-ci məhəllə ünvanında yerləşən və hazırda yaşamaqda olduqları mənzilin şəxslərinin və vəkillərinin də xəbəri olmadan Finokobok tərəfindən həraca çıxarıldığını bildirir. Təfərrüatlar video reportajda. Problem odur ki, evimizi, olanımız, olmazımız, torpağımız, varımız, dövlətimiz bu 35 kvadrat mənzildir. Ailə üzvlərimiz 6 nəfərdir. 3 oğul, 1 nəvə, gəlin, mən. Evimizə gələn gəlir də 2 pensiyadan başqa heç nə dövlətdən almırıq. Gələn gəlirimiz 2 pensiyadır. Bunu məcbur oldum. Evimizi həmən bu 35 kvadrat metr sığınacağı banka girov qoydum. Hansı banka? Finako banka girov qoydum. Finako bank da əvvəl mənə razı olmadı. 70 yaşıma görə, 70 yaşdan yuxarı olduğuma görə. Sənədləşdirdilər oğlumun adına, həmin xəstə oğlumun adına sənədləşdirdilər. Bizə 14.300 manat fevralın 2020-ci ili fevralın 13-də 14.300 manat pul ayırdılar. Həmən pulu saat 6-ya kimi sənədləşdirəndən sonra banka, həmən bankın işçiləri 2 nəfər, birinin adı yadımdan çıxıb, birinin adı Rövşəndir. Apardı öz maşını ilə bankdan, həmən pulu götürdük. Bizlə gedən Rövşən, bir də adım bilmədiyim, yadımdan çıxdığı oğlan bankdan çıxan kimi pulu bizdən aldı. Birbaşa yenə qaytardım banka, bankda bizə maşın təklif elədilər. Təklif elədi yox, daha doğrusu pulu elə bankomatdan alıb çıxan kimi əlimizdən almışdılar. Orada maşın təklif elədi, mən narazı oldum. Mən narazı oldum, hələ biraz da məsləhət verdi ki, işləyərsən, həm pulu qaytararsan, həm malicanı eləyərsən, həm də borcunu verərsən. Nəxti pulu verdi, verdi, bankdan at götürdü onu. İmzaladıq, götürdük, ancaq çıxan kimi, bax kamera da var orada, məsəl üçün, lap belə üçümüz də hansı ki, qol çəkdiyimiz də var, Rövşən də var, o birisi də var, hamısı orada şahiddir. Qapıdan çıxan kimi 14.300-ü aldılar. Birbaşa, manat da? Manat. Birbaşa gəldik, banka pul da onlardadır. Biz deyilə tələm-tələsi gəldik, heç kimi bıraxmadılar, təkcə mübarizdən başqa. Mübarizin dalınca, mən polislə biraz spor açdım ki, mən də girirəm, bala, pulumuz əlimizdən alıblar. İmza atmışıq oraya, pul götürmüşük, bankomatdan çıxartmışıq, əlimizdən alırlar. Nəysə, narazılığıma, mənə dedi ki, xala, narahat olma, məsləhət verdi. Dedi ki, ayın 19-u gələrsiniz, sizə 3600 dollar pul verərik. Maşının açarını da verdilər. İki dənə maşın həyətdədir. Həmən o Rövşəndən o birisi apardı, heç çıxmadılar bayrə. Biz özümüz getdik, maşının birini götürdük, açar da bizdə götdük, gəldik. Gəldik evə, gecə səhərə kimi nəysə, o ben ayın 19-u oldu, getdik. Həmən bankdan yox, başqa bankdan 3600 dollar pul götürdük. Onun da yenə manatla da götürdü. Həmin bankın filialından da? Hə, filialından. 3600 dollar pul verdi. Yarısı dollar verdi, yarısı da manat verdi. Gəldik, sonra maşını aformut elədik, elə qara günlərimizdə bundan başladı, 15 gündən sonra karantin başladı. Evdə qal dövrü, pandemiya dövrü,
heç nə əlimizdə olmadığına görə pul az olduğuna o 3000-i biz qaytara bilmədik. Başqa yerdən müayinə üçün götürdüyümüzə. Həmən o Bərəkət Market bunu məhkəməyə verdi. Birbaşa məhkəmədən bu da biraz sporlaşdı. Birbaşa məhkəmədən apardılar qarantin heç nə deyə. Yer işləmir, apardılar bunu birbaşa şeyə. Şüvələndi haradı, nəysə. Həbsi verdilər bir il. Maşını da burada cərimə meydançasına apardılar. Hələ ondan qabaq elə bil çörəyə görə o 3600 dolları götürənə qədər bu çıxdı karantinin dövründə, o kəskin dövründə. Çıxdı, taksi vatdıq elədi, ikicə gün. Taksidən sonra taksi fəaliyyəti ilə, iki gündən sonra bunu inzibatı 10 gün içəri saldırır. Maşını da göndərdilər, cərmə meydan. Karantin qaydalarına. Hə, karantin qaydalarına görə. Nəysə, o içərdə, bu maşın orada 10 gündən sonra çıxdı, bu bir məhkəmə getdi. Bir il həbs aldı, getdi iki ay yatdı. Həmən dövrdə Mehriban xanıma yazdım, ora, bura. İki aydan sonra birbaşa məhkəmədən buraxdılar. Gətdilər, buradan da buraxdılar. Ayağında da qandal. Sərəngül Həsənovanın böyük oğluyam. Qardaşımız mübariz, İsəridən izbariyə, bir illik izbariyə ayağında qandal olaraq çıxdı. Çıxdığının sabahı günü əlimizdə olan 1500 manat pulla getdi Finokul banka. Vəkillə bir yerdə getdik. Və o pulu Finokul banka təqdim elədi ki, immunu hələ bu işləmədiyi halda, pandemiya düşdüyü halda, bunu içəridə otuzdurduqları halda belə, bunu bu dəqiqənin özündə verməyə hazırıq. Amma onlar şəxsi mənfəətlərinə güvənərək, bilmirəm kimə güvəndiklərini bilmirəm, şəxsi mənfəətlərindən xatirinə bizim 1500 manatı qəbul eləmədilər. Ki, xeyr, biz buna bizə yaxın durmuruq, birbaşa toplum şəkildə götürdüyüz pulun hamısını qaytarırız sənəmlə bir yerdə. Dedi, ya qardaş, başıma dönürüm, səndən xahiş edirəm. Bu dəqiqə sizə vəziyyəti başa saldıq, bu adamın xəstəliyi, bunun içəyə düşməsi, pandemiya. Başa düşməliyiniz ki, pandemiyaya görə alınmadı, sonra da içəyə düşdü, bu da kağızı. Bunu götürün, artıq başlayır işləməyə, yerdə qalan gerisini də verəcək. Xeyr, onlar ona razı olmadılar. Səbəb? Səbəb odur ki, qanunu köbüz şəkildə pozaraq, yalnız və yalnız ciblərini doldurmaq, biz kasıbların üstündən kriyas qoymaq, mənəviyyatların darmadağın eləmək, böyüyümüz, başımızın diyanan prezidentimizin əmirlərini icrasından vaz keçmək, öz bildikləri kimi feodal qanunlara arxalanaraq istədiklərini biz yalnız zəiflərə, kasıblara yeritmək. Evimizi əlimizdən alıb, altı baş ailəni küsələrdə otuzdurmaq. Nə humanizmə bağlıdır, nə insanlığa, nə də ki, xalqımızın dəyər verdiyi mentalitetə. Deyir ki, 15 min gətir, aylığın da salın şeyə, qrafika, cədvələ. 800 manat, 1000 manat. Yenə indiki artımla, 600 manatla. Mən neyin əməliyəm? Mənim evimə 600-800 manat gəlirsə, 1000 manat gəlirsə, 600 manat iki pensiya gəlir, 800 manatı mən hardan ödəyim, 1000 manatı hardan ödəyim? 15 mini hardan ödəyim? Sənin məqsədin mənim evimi satmaqdır. İndi axır məhkəmə bu ayın 2022-ci ilin aprelin 25-ində məhkəmədir qrafika salmaq üçün. Onu da ki, bir aydır ki evimizi qoyublar hərraca. Məhkəmə prosesi hələ bu ayın 25-ində olacaq. Hərraca da bir ay bundan qabaq çıxarıblar. Bu necə olan işdir? Mən deməli bunu deyim. Prezidentin administrasiyasının qəbuluna düşmüşəm ayın birində, ayın dördündə məni qeydiyyata alındılar, dördündə dərdimi demişəm. Dördündən sonra bu ev satılma söhbəti çıxıb ortalığa. Ədliyyə də Nazirliyinə, fevral ayından ərizə yazmışam ki, bunlar niyə qrafika salmır? Mənim gəlirim yoxdur, gəlirim 600 manat evə, iki pensiyadır. Mən bunu hardan alım? Gedim oğurluq alayım 70 yaşda. Yani ki, bu xəstələri mən hara döküm? Mərkəzi bankda bütün sənədlərin hamısı Mərkəzi bankın adınadır, cavablar. Nə yazılır? Cavablar, yazılır ki, bizlik deyil, prezident, dövlət başçısı, dövlət rəhbəri, dövlətdən bizə pul ayırsın, maliyyə ayırsın, bizə sənə kömək eləyək. Onların da Mərkəzi bankın da cavabı budur mənə. 12 minə qaytarırıq, 11 minə də qaytarırıq. Qardaş, götürün də. Maşını bırakıp evimizde ne istiyor? Evi niye alırsan ki? Elimizde buna bu maşına hepsini niye koymuşuz ki? Sizin marağınız nedir?
Pandemiya zamanında indilərdə çıxmışıq. İşsizlik, çətinlik, problemlər, bu dəqiqə vəziyyət, bu qeyri-balans vəziyyətdədir də bu. Hamımız bunu bilirik. Çox çətindir iş tapmaq. Onun qarşılığında 7000 çıxartmağı azdır bəyəm. Gəlir çıxart, soruşaq, görək kimin cibində var ya bu qədər. Evində nə? Yüzündən olsa-olsa onunda olacaq kasıb cəmaatın. İspat eləyib var da, yığıb da, 7000 pul yığıb burada, yenə də deyirəm. Cənab Prezident, hörmətli başçımız, sizdən xahiş edirəm. Bu bizim ahuzlarımızı yerdə qoymayın. Bu çətinliklərdə, bu sıxıntıları ki, onlar bizə yaşadırlar, bizim gələcəyimizi məhv edirlər, bizim mənəviyyətimizi məhv edirlər. 72 yaşında anam göz görə-görə mütləq gerek suisid olsun. Elə bilə də əlimizdən gedəcək də. Bu həyatın mənası onda bizim üçün nə olacaq ki? Biz də anamız üçün yaşayırıq da bu həyatda. Bizi bu boyda tərbiyə verib, çətinliklə gətirib bu vəziyyətə çatdırıb. İndi biz də çalışırıq ki, Allah eləməsin, anamıza bir şey olmasın. Evdə körpə uşaq var. O, üç otağın qarşılığında satıb bir otaq pulu bizə qaytarır. Hara yığışacağıq biz? Bizim gələcəyimiz necə olacaq? Bu yaşda. Niyə? Bax, maraq nədir bunlarda? Niyə görə götürmürlər? Bu pulu niyə görə qəbulləmək istəmirlər? İcrası bu günləri bizim xəbərimiz olmadan evi çıxardıb hər raza. Hələ məhkəmə getdiyi halda. Amma bizim özümüzə deyildi ki, 3000 verirsiniz, aylığa kəsirlər və aylığı ödəyirsiniz. Mənim belə işlər əlimdə ən qədərdir. Özünü dediyin deyirəm. İcrası da bu işdə təcrübəlidir. O da bilir ki, bu işlər necə həll olunur. Amma arxamızdan keçir. Bizim evimizi bizi xəbər eləmədən çıxardır hər raza. Bunu pan gəlir. Bildiriş gəlmişdim sizə evi hər raza almaq. Yox, heç nə. Heç nə gəlməyib. Vəkilimiz də bilmir bunu. Məhkəmələrdə də gəlməyib. Dünən nədir? Bax, bu kağız. Hər raz haqqında kağızda Yasamal rayonunda hər raza çıxardılıbdır. Əlimizdə belə baxanda var da imkan. 7000 bu, 14300-ün əvəzinə 12000 maşını qaytarırıq özünə. Top kimi də maşındır. İşləyib də, həmin maşın işləyib, bu pulları qazanıb da. 19000 pul eləyir. Mən də dənizçiyəm. Bir ildir ki, işsiz qalmışam. Mənim sənətim dəniz sənəti. 25 il dənizdə işləmişəm. Yenə də işləmək qabiliyyətinə malikəm. İşləyərəm, mən də kömək eləyərəm. Borcu qaytarmadan söhbət getmir ki, demirik ki, qaytarmırıq. Biz qaytarırıq. Amma bu dəqiqə bizim imkanımız buna çatırsa, yenə də qardaşım işləyib çatdıracaq. Mən də ki, burdan işləyib, mən də verəcəyəm də. Ata ocağımızdır, müqəddəsimizdir bizim. Müqəddəs ocağımızdır bizim. Biz bunun üçün çalışmalıyıq da, biz haqq tərəfindəyik, oğurluğa getmirik ki, heç kimin haqqına girmirik ki. Hakim bizə dedi ki, gedin, Xəqani müəllim bizə dedi ki, gedin onlarla razılığa gəlin. Razılığa gəlmək üçün çox çalışdıq, çox xahiş elədik, çox minnətə getdik. Axırda daha qəbulləmədilər. Cibimdə pul olaraq şəxsən mən qardaşımdan aldım cibimdə pul getdim vəkillə bir yerdə. Onu da qəbulləmədilər. Yenədən artıq hakim israr eləyəndə ki, mənim də adımdan deyin ki, sizlə görüşsünlər. Bizim vəkilə dedilər ki, ya gəlsinlər yenidən müqavilə bağlasınlar. Çünki sələm işləməlidir. Sələm işləsin ki, biz bundan daha çox xeyir tutaq. Müqaviləni yenidən bağlasınlar, təzə müqavilə bağlasınlar. Sizin 25-27 min arası olan borcunuz 50 min, 100 min eləsin ki, ömürlü həyatımız üstündə kres qoyaq. Çünki bilirik ki, siz onu qaytara daha bilməyəcəksiniz. Ya gəlirsiniz, yenidən müqavilə bağlayırsınız, sələm işləsin, ya da ki, bizə borclu olan hər bir ailəyə kesəcəyik, amma Həsənova, Sərəngülün ailəsinə kesməyəcəyik. Vəkil də soruşub ki, səbəb nədir? Səbəb odur ki, bizdən şahid ərizələri yazıblar. Biz onları məhkəməyə verəndə, onlar bizdən şikayət ərizəsi yazdığından biz onlardan prinsipə düşmüşük. Bunlar, yəni şəxsi mənfəətlərini güdmək bir tərəfə, öz daxili düşüncələrini o qədər negativləri toparlanıb ki, insanlara qarşı şəxsi münasibət nöqtəyi nəzərindən yanaşırlar. Mənim şikayət ərizəsi yazmaq haqqım var. Mən demokratik ölkədə yaşayıram. Siz haqsızlıq elədiyinizdən biz şikayət ərizəsi yazmışıq. Qeyd edək ki, məsələ ilə bağlı Finoko Bank olmayan kredit təşkilatından mövqe almağımız mümkün olmadı.